Net bir iş, net bir iş. Ben Fuat Devci bir terbizimle İran'a karşı dediğim ben de kısmı hasta emin. Ben değil midir? Sence iş oldu deputat gibi. İran'ın adamı. Yani. Ha, başım bırakın İran'ı. Demeli böyle. Süleyman Rüstem'in Təbrizim şehri. Təbrizim şehrində ne deyir bize? Təbrizim şehri ümumiyyətlə əvvəlcə onu deyək ki, Azərbaycan ədəbiyyatında, cənub mövzusunda yazılmış, yəni belə deyək, ən dəyərli əsərlərdən sayılır. Çünki Təbrizim şehri Azərbaycanın şimalı cənublu görmək istəyindən doğan bir şehir. Yəni bunun bütün bətlərində biz o ayrılıq həsrətini görmüşük. Düz konkret olaraq Şimali Azərbaycanla Cənubi Azərbaycanın birləşməsi fikrini açıq şəkildə ifadə etmiş. Amma hər bənddə demək olar ki, biz üstörtülü şəkildə onu görə bilirik. Məsələn, şeirə baxaq. Şey bilirik də, hecə vəzində yazılıb. Forma xüsusiyyətlərinə, qafiyə quruluşuna baxsaq. İndi birinci beyt, bu hissə, beyt deyək də, bu hissə nəqarət. Təzədən bir də təkrar olunur. Amma bənd bu hissəsidir. Məsələn, qoymaram yadları girsin qoynuna. A. İzin ver qolumu sağlam boynuna. Bu da A. Sənin bayramına, sənin toyuna. Dili bir canı bir, qanı bir qardaşın gəlib. Artıq B'dir. Dərdinə aşina sirdaşın gəlib. Bu da B'dir. Yəni ki, 3A, 2B şəklində qurulub. Amma 5'lik olsa da müxəmməs deyil. Niyə müxəmməs deyil? Həm ecə vəzindədir, sonra qafiyə quruluşu 5 misra, misra sadəcə 5 misra. Amma müxəmməsdə birinci bənddə hamısı A gəlir, sonraki bəndlər 4 dənə B, 1 dənə A, sonra da yenə elə. Buna görə, deməli, məzmuna baxsaq, məsələn, şair nə deyir? Deyir, baxdıqca hüsnə doymayır gözüm, Təbrizim, gözəl Təbrizim. Yəni, artıq burada ilk baxışdan Təbrizin o görünüşünün təsvirindən doymadığını ifadə edir, dilə gətirir. Sonra deyir ki, qoymaram yadları girsin qoyuna, izin ver qolumu salın boynuna. Sənin bayramına, sənin toyuna, dili bir, qanı bir, qardaşın gəlib, dərdinə aşına sirdaşın gəlib. Artıq burada dini bir, dili bir, qardaş deməklə Cənubi Azərbaycanın və Təbrizin eyni zamanda Şimali Azərbaycana qardaş olduğunu dilə gətirir. Yəni ki, özü də gəlib deməklə bu ayrılığın ifadəsidir. Məsələn, biz heç vaxt belə deyim də, bir başqa yerə gedəndə deyirik də, gəlmişik. Başqa yer, artıq bunu ayrı düşdüyünün ifadəsi ilə ilk bənddən görünür ki, bir, artıq ayrı bir, Azərbaycandan ayrı düşür. Sonraki bənddə nə deyir? Artıq gələn adamın, yəni bu şairin özünün, deyir ki, sən çıxdın qarşıma duzla, çörəklə, bağından dərdiyin güllə çiçəklə, ikiyə bölünməz saf bir ürəklə, Təbrizim, Təbrizim, aman Təbrizim, yox olsun başından duman Təbrizim. Bax, indi fikir verək bura. Burada ilk öncə, belə deyək, Təbrizim şehri belə bılaq başdan da onu demədim. Yəni, Təbrizim sözü bir çox bəndlərdə burada metanim yəkmişlər. Yox olsun başından duman Təbrizim, Təbriz şəhərinin özünü deyil. Burada metanim yə deyil. Amma bəndlərin digərlərində biz onu görəcəyik ki, artıq orada Təbrizim sözünü metanim yəkmişlər. Nəysə ki, qarşılanması, qarşısına da necə çıxmışdı? Qardaş kimi. Duz çörəklə çıxmışdı, yaxşı qarşılamışdı Təbriz bunu. İkiyə bölünməz saf bir ürək dedikdə artıq Cənubi Şimali Azərbaycanın yenə işarədir. Yenə artıq saf ürəyimiz birdir, ayrı olsaq belə. Bunu demək istəyir. Və əxirinci misrada nə deyir? Deyir, yox olsun başından duman. Duman nədir? Burada elə belə duman adi duman deyil. Göynəmişdi, gəldi, hə, Təbrizin üstündən duman yox olsun. Təbii ki, düşmən işğal altında olan, düşmən deyək də, onsuz da düşməndir. Belə götürəndə elə ən böyük düşmən oldu. Hə, nəysə ki, farsların təsiri altında olduğu Təbriz şəhərinin artıq başının üstündə duman aldığını ifadə edir. Belə, sonraki bənddə qədrini ayrılıq çəkənlər bilir. Yəni, biz bilirik. Biz onların ayrılığını çəkən. Yəni, özünü ifadə edir. Azərbaycan, Şimali Azərbaycan ifadə edir. Qədrini ayrılıq çəkənlər bilər, hicrində gözyaşı tökənlər bilər. Ömrünə qaranlıq çökənlər bilər, bağından gülçüsək dərdim Təbrizim, yenə təzələndi dərdim Təbrizim. Artıq burada deməli, Şimali Azərbaycanın Cənubi Azərbaycanın dərdini çəkdiyini və Azərbaycandakıların bir həsrət ifadəsini dilə gətirir. Və ömrünə qaranlıq çökmə ifadəsi nəyə işarədir? Ayrılıq nə vaxt olmuşdur? Bu...
Birisi de 1813-1828. Gürcüstan Türkmənistan müqavilələrindən sonraki mərhələni artıq ömrünə qaranlıq çökdüyünü ifadə edir. Yəni ayrılığın olduğu ondan sonra başlayıb. Hə, bağından gütsək dərdim və yenə təzələndi dərdim. Bağından gütsək dərdim, bu əvvəl də dərdmiş. Yəni artıq onu bilir ki, əvvəl bir yerdə olmuşuq və artıq əvvəlki dərdlərim təzələndi. Mən onu dərəndə yenə əvvəlki günləri xatırladım. Belə, sonraki bənddə nə qəşəkdir yol boyunca söyüdlər, söyüdlərin kölgəsində igidlər. Bu, böyük bir təsvirdir. Artıq o küçələrinin təsviridir Təbrizin. Nə qəşəkdir yol boyunca söyüdlər, söyüdlərin kölgəsində igidlər. Babalardan dinləyirlər öyüdlər. Coşur damarlarda qanı Təbrizim, yoxdur bu mərdlərin sanı Təbrizim. Dediyimiz kimi, burada artıq gənclərlə yaşlı nəsil nümayəndələrini bir təsvir eləyir. Və eyni zamanda gənclərin babalardan öyütlər dinlədiyini ifadə edir. Və bu öyütlər də çox güman gələ bir öyütlərdir ki, bunların damarlarında qanını coşdurur. Yəni ki, artıq yəqin ki, birliyimizdən danışırlarmış kimi ifadə edir də, coşur damarlarda qan və yoxdur bu mərdlərin sayı. Belə mərdlərimiz çoxdur ki, artıq o əvvəlki vəziyyəti bərpa eləmək üçün igidlərimiz çoxdur və onların da qanı hər an coşur. Və bir gündə inşallah olacaq o. Burada demir amma... Sonra. Demən nə deyir? Deyir, ağlasan ağlarım, gülsən gülərəm, yaşasan yaşarım, ölsən ölərəm. Varım sənlə bir yarı bölərəm. Gəl bir də üzündən öpüm Təbrizim, başından gülsək səhrim Təbrizim. Burada bir doyumsuzluq var. Yəni ki, bu adam oranı gördü, Təbrizi gördü, amma doymadı. Qayıdır, bir də deyir ki, gəl bir də yüzünə özüm. Ağlasan ağlaram, gülsən gülərəm nədir? Yəni ki, sən ağlasan, mən də ağlayıram, sən gülsən, mən də gülərəm. Sevincim də, kədərim də sənlə bərabər. Sən sevinsən, mən də sevinərəm, sən ağlasan, mən də ağlayaram. Nəyim varsa da sənlə bərabər bölərəm. Ki, bir adam bir adama bunu necə vəziyyətdə deyə bilər ki, varımı sənlə birgə bölərəm. O qədər yaxın olursan ki, canın bir, qanın bir olur ki, ona deyirsən də. Yolda gördüyün adama demirsən ki, təbii ki, bunu. Və o qədər doğma sayır Təbrizim. Hə, burada bir də gəl, bir də üzündən öpüm Təbrizim. Bax, bayaq dediyimiz o metonimiya məsələsi burada var. Artıq Təbrizin üzündən öpməyəcək təbii ki. Təbrizin üzü var, şəhərdir. Təbrizdəkilər nəzərə tutur. Bəli, metonimiya yaradır. Sonra... Nədir o mənalı dərin baxışlar, nədir gözlərindən yağan yağışlar, nədir qəlbindəki payızlar, qışlar, yetim tək boynunu vurma Təbrizim, məlul baxıb durma Təbrizim. Burada görürsünüz, baş tərəfdə ifadə vasitələri kimi nədir, anaforlar işlənib. O mənalı dərin baxışlar, gözlərindən yağan yağışlar deməklə Təbrizin artıq kədərə bir növ düçar olduğunu ifadə edir. Dərin baxış, bəli, epitetdir burada. Epitet yaradıb. Və gözündən də yağan yağış. Gözdən də yağış yağmaz. Bu nədir? Metafor. Nədir gözlərindən yağan yağışlar? Yağış, təbii, göydən yağışlar. Bəli, bir növ, o da metaforun özündə də gizli bəndisində var da. Və bununla da şair artıq o Təbrizin kədərini dilə gətirir. Nədir qəlbindəki payızlar, qışlar? Niyə demir, nədir qəlbindəki yazlar, baharlar? Təbrizin qəlbində yaz olar, işğal altında. İşğal altında olan təbii ki, payız qış yaşayacaq da, ömrünün pis vaxtlarını. Və deyir ki, yetim tək boynunu vurma. Onu artıq ayrı düşmüş bir yetimə bənzədir Təbrizi. Yetim tək təşbihdir, bəli. Vurma Təbrizim, yenə bayaq kimi metonimiya var. Məlul durub baxma Təbrizim. Yəni ki, bir növ, burada artıq bilirsiniz nə var? Yəni o, ayrı düşən insan necə darıxır? Gedib evdən bir yerdə qalmışsınız başqa yerdə. Nə tər darıxırsınız? Bir dənə səhər açısaydı, bir dənə geçsəydim. Həmin onu deyə bilən insanın elə bir hissləridir. Yaşıq, Təbrizin üzərində deyil. Yox, məlul baxmağın nədir? Bu, sadəcə metonimiya bu heç də Təbrizə deyil. Hə, sən buranı deyirsən, baxmağı. Hə, baxmağı, hə. Təbriz baxmayacaq ki. Amma Təbrizdəkilər var. Metonimiyadır. Bu, onun tərkib hissəsidir. Metonimiyanın tərkib hissəsidir. Sonra nə deyir? Sənin çiçəyinə gülünə qurban. Mənə qardaş deyən dilinə qurban.
Vətəninə qurban, elinə qurban, baxdıqca hüsnünə doymayır gözüm. Təbrizim, Təbrizim, gözəl Təbrizim. Səhnə gününə qurban, təbiətinin təsviri. Yəni ki, sənin məlul baxış deyil, sənə bir güc səh yaraşır. Ona qurban olum. Sən, deyim, mənə qardaş deyən dilinə qurban olum. Bu da bir həsrətin ifadəsidir. O buna qardaş deyir, bu da bax, əvvəldə var idi, dili bir, dinin bir qardaşın gəlib. Burada da deyir ki, mənə qardaş deyim. Bu ona qardaş demişdi, o da buna qardaş deyir. Və artıq vətəninə qurban, elinə qurban, baxdıqca hüsnünə gözüm doymur səndən. Hətta burada düzdür, ayrılığın ifadəsini biraz da daha artırmış olur. Belə,